marketten yulaf yarması aldığı içindən qurt çıxdı. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Bu hadisəni nə ilə izah edirlər ətraflı sujetdə? Bu cür qurtlamış məhsullarını töksün bura, heç olmasa göğərsinlər, bəhrələnsin. Görüntülər sosial şəbəkələrdə yayılıb. Marketdən alışveriş edən vətəndaş iddia edir ki, aldığı məhsulun içərisindən qurt çıxıb. Qablaşdırmanın üzərində istehsal tarixi 27-ci ay 2022-ci il göstərilən məhsulun son yararlıq müddəti qeyd olunmayıb. Apardığımız sorğu zamanı məlum oldu ki, vətəndaşlar arasında vaxtı keçmiş məhsullarla qarşılaşanlar elə də az deyil. Evdə baxmışam, sonra görmüşəm ki, yanlış, gərək öncədən baxaydım. Vaxtı keçmiş olub? Olub. Müraciət eləmişəm özlərinə, onlar dəyişiblər. İndi almışam, amma bilmirəm tarixi nədir. Aldığımız hər məhsulun tarixinə baxırıq. Olub ki, tarixinə baxmamışsınız, köhnə mal çıxıb. Olub. Dəyişiblər? Dəyişərik. Çox sağ olun ki, bizə bildirdiniz iradınızı, belə dedilər. Azad İstehlakçılar İctimai Birliyinin sədri Eyyub Hüseynovun sözlərinə görə, insanların sağlamlığını göz ardına alan bəzi sahibkarlar vaxtı keçmiş ərzaq məhsullarını istehsalçı şirkətə geri qaytarmaq əvəzinə üzərinə yenidən etiket vurub növbəti dəfə satışa çıxarırlar. Ərzaq malını alanda mütləq onun bıraxılma tarixinə, son yararlıq müddətinə baxsınlar. Yararlıq vaxtı keçmiş mallar marketlərdə toplanır bir yerə və qaytarılır distribütörə. Distribütör də aparır verir onu istehsalçıya. İstehsalçı da dayanmadan onun bəzən etiketini dəyişir, qapağını dəyişir, mümkün olan üzərində işlər görürlər. Təzədən yeni tarixinə marketlər ötürürlər. Bəzi istehsalçılar tərəfindən məhsulların üzərində sonsuz yararlıq müddəti qeyd edilir. Amma heç bir məhsulun yararlıq müddəti sonsuz ola bilməz. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinə müraciət etdik. Bildirildi ki, qeyd olunan məsələ ilə bağlı ticarət obyektində araşdırmalar aparılıb. Qida obyektinin rəhbərliyinə qanunun tələbləri izah olunub, sağlamlaşdırıcı tədbirlərin görülməsi ilə bağlı icrası məcburi göstərişlər verilib. Vətəndaşa bütün görülən tədbirlər barədə rəsmi məktub göndərilib. Qeyd edək ki, bütün qida məhsullarının istehsal tarixi və son yararlıq müddəti mütləq göstərilməlidir. Əks halda sahibkarı 1500 manat məbləğində cərimə gözləyir. Ağcəl Əsgərli, Şəhriyar Əhmədli, ATV Xəbər.